Prezident İlham Əliyevin tapşırığına əsasən məscid kompleksi üçün yeni konsepsiya hazırlanır və inşaat işləri başlanır. Yeni məscid kompleksində kişi və qadınların ibadəti üçün müasir formada bütün zəruri şərait yaradılıb. Elementlər Abşeron məscidlərinin memarlıq üslubuna uyğundur. Bura şəbəkələrin təbii ağac materialından hazırlanmasına daxil. Kompleksdə dindarların dəstəmaz alması, dini ayinlərin keçirilməsi üçün xüsusi binalarda tikilir və üslubuna görə məscidi tamamlayır. İslam mədəniyyəti ilə bağlı tarixi memarlıq abidələrinin, məscid və ziyarətgahları, müqəddəs dini ibadət və inanc yerlərinin təmiri və bərpası dövlət siyasətinin vacib tərkib hissələrindəndir. Artıq Xanım Fatimə-i Zəhra məscid kompleksi də mədəni dini abidələrin ahənginə yeni formada qoşulmaqdadır.